Beynəlxalq proseslərin fəal üzvü kimi qoşulmama hərəkatı Azərbaycan xarici siyasətinin vacib tərəflərindən biridir. Ölkəmizin bu istiqamətdə apardığı siyasəti davam etdirməsindən irəli gəlir ki, Azərbaycan hərəkata əlavə bir ildə sədrliyə edəcək. Bütün Türk dünyasını təmsil edən Azərbaycanın qoşulmama hərəkatında yer alması, mahiyyət etibarilə ülkəmizin milli təhlükəsizlik maraqlarını işləyən və yeri gəldikdə beynəlxalq güclər tərəfindən tətbiq edilə biləcək təhdid və təzyiqlərdən qoruyan sipər rolunda çıxış edir. Azərbaycanın bloklara qoşulmayan hərəkatına üz olmasından sonra Azərbaycanın bu qurumla münasibətləri, Azərbaycanın milli təhlükəsizlik maraqları kontekstində qurulmuşdur. Azərbaycan bildiyimiz kimi elə bir bölgədə yerləşir ki, ayrı-ayrı güc mərkəzləri Azərbaycanı müəyyən hərbi siyasi bloklarda görmək istəyirlər. Deyək ki, NATO-nun da və ya Rusiyanın patronajları altında yaranmış kollektiv təhlükəsizlik müqavisə təşkilatının da mövqeyi məhz bundan ibarətdir. Azərbaycan isə bloklara qoşulmayan dövlətlərin qurumuna üzv olmaqla əslində bu iki hərbi siyasi güc arasında münasibətlərdə subordinasiyanın saxlanılmasının vacibliyini bəyan etdi. Bu növ Azərbaycanın müstəqil siyasət yeritməsinin bir tərəfdən qarantıdır, digər tərəfdən Azərbaycanın enerji siyasəti kimi Azərbaycanın xarici siyasəti də çox vektorludur. Azərbaycanın qoşulmama hərəkatında aktivliyi onun maraqlarını bütün mümkün beynəlxalq platformalarda müdafiə etməsi təşkilatın ölkəmizə rəğbətinin artmasına səbəb olub. Elə bunun nəticəsidir ki, vətən müharibəsində adı çəkilən qurum Azərbaycanın mövqeyinə güclü dəstək nümayiş etdirib. 2020-ci ilin iyul ayında qoşulmama hərəkatı Ermənistan silahlı qüvvələrinin dövlət sərhədində törətdiyi hərbi təxribatla bağlı kommunike qəbul edib. Bundan əlavə, vətən müharibəsi zamanı 2020-ci ilin oktyabr ayında Nazirlər səviyyəsində keçirilən onlayn iclas çərçivəsində xüsusi bəyanat qəbul edib. Bu sənədlərdə qoşulmama hərəkatı ölkələri Azərbaycanın ədalətli mövqeyini dəstəkləyib və ərazi bütövlüyünün bərpasına yönəlmiş səylərinə dair Azərbaycanla həmrəyliyini ifadə edib. Nəticə etibarilə Azərbaycanın sözü gedən nüfuzlu quruma sədrliyi bir ildə davam etdirməsi ilk növbədə dövlət siyasəti və milli diplomatiyanın uğurudur. Heç şübhəsiz qoşulmama hərəkatına sədrliyi etdiyi növbəti illərdə də ölkəmiz dünya siyasətindəki imicini möhkəmləndirərək beynəlxalq gündəmdəki vacib məsələlərin həllində irəliləyişə nail olacaq.